Başınız gicəllənirsə, müvazinətinizi saxlaya bilmirsinizsə, bu ürək və ya beyin problemi olmaya da bilər. Ani baş gicəllənmələri bəzən qulaqlardakı daşların oynamağına görə olur. Mövzu ilə bağlı qulaq-burun-boğaz cərrahı Jalə Eyvazova Səhiyyə televiziyasında qonaq olarkən danışıb. Bir insanda əgər baş gicəllənmə varsa, mütləq şəkildə nevroloqa və lor həkiminə müraciət etməlidir. Nevroloq özünə uyğun testlərini aparır, baş gicəllənmənin səbəbini ayırd edir və lor həkimi də özünə uyğun şəkildə. İnsanın ayaqda durması, müvazinət sistemi, yəni qulağımızın içərisində bir müvazinət sistemi var. Bununla həyata keçirilir. Ona görə də baş gicəllənmə varsa, qulaq burun boğaz doktoru müayinə eləyir və qulağımızın içində kristallar var. Bu kristalların yerindən oynaması bizdə baş gicəllənməyə, insanlarda baş gicəllənməyə səbəb ola bilər. Kristallar olduğu yerdən yarım dairəvi kanallara düşür və bu zaman başlayır baş gicəllənmə. Necə bilirik biz bunu? Bu baş gicəllənmələr adətən qısa müddətli olur. 20 saniyəyə qədər baş gicəllənmələrdir. Başın hərəkəti, yəni insanın pozisiyonuna bağlı olan baş gicəllənmədir. İnsan sağa dönərkən, sola dönərkən, yataqda və ya başını yuxarı qaldırarkən, aşağı salarkən bu baş gicəllənmələr başlayır. Və biz xüsusi testlər var. Bu testlər vasitəsilə aydınlaşdırırıq ki, bu kristal oynamasıdır, yoxsa başqa növ baş gicəllənmədir. Yəni, qulaqda təkcə bu kristal oynamasına bağlı baş gicəllənmə yox, bir neçə xəstəliyə bağlı baş gicəllənmələr ola bilər. Və biz test edərək bunu ayırd edirik, hansı növ baş gicəllənmədir. Jalə xanım bu problemin dərmansız bəzi fiziki hərəkətlərlə aradan qaldırılmasını mümkün olduğunu da bildirib. Kristal oynaması zamanı biz müalicəni dərman müalicəsi ilə aparmırıq. Burada xüsusi manevralar var. Bu manevraları edərək xəstəni adətən 80% halda tək seansda 20% hal ola bilər ki, ikinci, üçüncü seanslarda lazım ola bilər. Yəni bu manevranı edərək biz xəstəni dərmansız müalicə edirik. Sonda həkim ani baş gicəllənmələrində nevroloqa və yaxud lor həkiminə müraciət etməyi məsləhət görür.